Ağcabədən Şahsına gəlirik. 27-si 5-ci ay 2025-ci il. Şəhid Əli Bayramoğlu mövlud ananın yanına gəlmişik. Şəhid Əli mövluduna gəlmişik. Ana, Əlinin mövlud cənnətdə mübarək olsun. Allah sənə səbir versin. Əlinin məqamında Allah Taala bütün şəhidlərimizin ruhu şad eləsin deyək. Allah sizləri var eləsin. Bir özümüzə boş bir listən ananın hüzuruna, ayağına gəlməyə, Əli qardaşımızın mövluduna gəlməyə. Bu gün Əli bizim fəxrimizdir, baş tacımızdır. Ona ki, qürur duyuruq ki, sizin kimi ananın belə gözəl övladı şəhid oldu. Sizin kimi analar bizim baş tacımızdır. Biz sizə səbrin ən gözəl nemətini arzu edirik. Bu gün sizə gəlmək, sizin qapınızda olmaq bizə bir fəxrdir, qürurdur. Ona görə ki, biz Əli kimi qardaşlarımıza borcluyuq. Borcumuzdur ki, Əlinin huzuruna gəlib, əlini yoxlamaq. Yenə deyirəm, cənnətlər mövludun mübarək olsun. Allah sənə səbr versin. Allah 25 eləsin. Bu gün özümüzə bir boş bir fəxr bildik ki, sən huzurunda olmaq. Allah. Hamısı bilir. Rəhmət eləsin qardaşıma. Sən Amin. Vardı, nə elləri var.